Prezident İlham Əliyev Şamaxının Bakı-Şamaxı, Yevlax, Şəhriyar, Kələxana avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. 3000 nəfərin yaşadığı 2 yaşayış məntəqəsini birləşdirən avtomobil yolunun tikintisi məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə 3 milyon 500 min manat ayrılıb. Dövlət başçısının digər sərəncamı ilə Azərbaycanla Rusiya arasında humanitar əlaqələrin möhkəmləndirilməsində xidmətlərinə görə Albert Lixanov Dostluq ordeni ilə təltif edilib.